Nigeriya Federal Respublikasının ölkəmizdə yeni təyin olunmuş Şevqalada vəsailətlisəfiri Yakubus Anturaki Süleyman etimadnaməsini prezident İlham Əliyevə təqdim etdi. Prezident İlham Əliyev ölkələrimizin müxtəlif beynəlxalq təşkilatlarda fəal əməkdaşlıq etdiyini dedi. İşğal dövründə Nigeriyanın hər zaman Azərbaycanın haqlı mövqeyini dəstəklədiyini bildirdi. Dövlətimizin başçısı münaqişənin hərbi-siyasi yollarla artıq həllini tapdığını vurğuladı. Prezident İlham Əliyev Azərbaycanın qoşunma məhəlləcətində sədrliyinin 2023-cü ilə qədər uzadılması məsələsinə Nijeriyanın verdiyi dəstəyə görə minnətdarlığını bildirdi. Bunu etimat və dostluq əlaməti kimi qiymətləndirdi. Prezident İlham Əliyev Azərbaycanın qoşunma məhəlləcətinin sədri kimi üz dövlətlərin hüquqlarını müdafiə etdiyini, beynəlxalq hüququ və ədaləti dəstəklədiyini vurğuladı. Dövlətimizin başçısı Yakubu Santurake Suleymanın səfirlik fəaliyyəti dövründə iki tərəfli münasibətlərimizin inkişafına töhfə verəcəyinə əminliyini bildirdi. Nijeriya Federativ Respublikasının ölkəmizdə yeni təyin olunmuş Fevqəldə vəsailayətli səfiri Yakubu Santurake Suleyman Nijeriya prezidenti Muhammadu Buhari-nin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident Iləməliyev salamlara görə minnətdar olduğunu bildirdi. Onun da salamlarını Nijeriyanın dövlət başçısına çatdırmağı xahiş etdi. Səfir Nigeriya və Azərbaycanın həmşə ədalətin tərəfdarı olduqlarını dedi. Ölkəsinin Qoşulma Məhəlləcəti və İslam Əməkdaşlıq Təşkilatına üz dövlətlərlə, xüsusilə Azərbaycanla əməkdaşlığı genişləndirməkdə maraqlı olduğunu bildirdi. Görüşdə ölkələrimiz arasında yaxşı siyasi əlaqələrin olduğu bildirildi. Ticari münasibətləri genişləndirmək üçün imkanların mövcudluğu qeyd edildi. Söhbət zamanı Azərbaycanın Qoşulma Məhəlləcəti və İslam Əməkdaşlıq Təşkilatına üz dövlətlərdən olan tələbələrə Azərbaycanda təhsil almaq üçün təqaüd ardığını və Nijeriyadan olan tələbələrin bu təqaüd proqramı çərçivəsində ölkəmizin ali məktəblərində təhsil aldıqları vurğulandı.